Əz dostlar, hər il demək olar ki, minlərlə vətəndaşımız xarici ölkələrə üz tuturlar. Nə ilə bağlı? Təhsil almaqla bağlı. E, ola bilər ki, ixtisaslarını artırırlar və yaxud da burada e, imtahanın nəticələri yaxşı olmur deyə e, xarici ölkələrə üz tuturlar. Bəs görəsən, bu diplomlar Azərbaycanda tanınır mı? Sənə bir az daha reklabora yalışdı minlərlə deməzdim. <laughs> hardasa bir yüzlərlə ola, hardasa 150 ola çünki e, bu elə də asan məsələ Mən deyil. Mən daha dəqiq səninə desəm statistik göstəriciləri il ərzində yuxarı müraciət e, ə, əsasında diplomlar qəbul olunub. Tam dəqiq isə 743 nəfərin diplomu qəbul olunub. Qəbul olunur. Bu Bəli. indi bu illər ərzində olan toplanmış rəqəmdir. Amma bir məsələyə e, diqqət göstərməyə lazımdır. Butaq ki oxudun gəlin. Bu diplom əlindədir. Bəzən pul bu diplomla burda iş tapa biləcəksən, yoxsa yox. Bax bu sual əsas sualdır. Oxumaq olar, yəni, hər ketir. Sadəcə təhsilim oxudum, olsun, diplomum olsun. Raynədə oxudum. Bu bəzən stereotiplər, ali təhsil istəyəci pivarda yox, ali təhsil yoxdur. Plan oğlana qız verməyəcək. Oğlan qızın. Belə bəz görməni görsənə bilər, amma hələ də bu bu, bu bu tipli stereotiplər var. Bəzən müəyyən məqsədlər üçün bunu edirlər əsəs. Səndə bu diplomlar yastığın altında yatırır. Bəs sən də, də, də hə. deyirlər ki, 2 dənə diplomum var, 3 diplomum var, iş tapa bilmirəm. Bu da hələ sənin təhsilinin göstəricisinə xəbər vermir. İmtahan versək, hələ birlik dərəcəsini və yaxud da ki, əldə etdiyin nəzəri biliklərinin tətbiq olunması baxımından nə dərəcədə savadlısansa, bu hələ sual altındadır Odur ki, bu diplomların tanınması üçün nə edilməlidir, hansı meyarlar tətbiq olunmalıdır? ötən il ərzində xarici diplomların tanınması istiqamətində 2278 müraciət üzrə müsbət rəy verilib və həmin şəxslərə xarici ali təhsil ixtisasının tanınması haqqında şahadətnamə təqdim olunub. Digər 743 müraciət üzrə mənfi rəy verilib və həmin şəxslərin diplomları ölkə ərazisində tanınmayıb. Diplomları tanınmayan şəxslərin böyük əksəriyyəti Ukrayna və Gürcüstanda təhsil alanlardır. Bəs xarici diplomların ölkəmizdə tanınmamasının səbəbləri hansılardır? tələbə təhsil alıb Gürcüstan Respublikasında, gürcü dilində təhsil alıb, amma bu gürcü dilində elementar danışma qabiliyyəti yoxdur. Təbii ki, elementar danışma qabiliyyəti yoxdursa, bu deməli gürcü dilində təhsil ala bilməzdi, çünki təhsil dili ə, ümumiyyətlə akademik dildir və bu dilin ə, hətta C2 səviyyəsi tələb olunur bunun üçün. Bu bir daha onu sübut edir ki, diplom əlbəttə ki, ə e, belə deyim, saxta diplomdur və bu bu cür diplomları verən xeyli saydada ali təsir müəssisələri var. Digər səbəb isə şəxsin tədris yükünü mənimsəmək üçün təhsil aldığı ölkələrin arasında kifayət qədər olmamasıdır. Bu səbəbdən mütəxəssislər xarici ölkələrdə təhsil almaq istəyən şəxslər və onların valideynlərini diqqətli olmağa çağırır. Hər bir vətəndaş xarici ölkəyə üz tutmamışdan öncə həmin universitetin statusu barədə məlumat əldə etməlidir. Belə ki, həmin universitet öz ölkəsinin ərazisində əgər tanınmırsa, o zaman o universitetin diplomu Azərbaycanda da tanınmayacaqdır. Və ə, biz vətəndaşlara davamlı olaraq kütləvi informasiya vasitələri tərəfindən, eləcə də sosial media üzərindən tövsiyələr edirik, çağırışlar edirik ki, getməmişdən öncə araşdırma aparsınlar. Həmin universitet tanınırmı? Çünki gəldikdən sonra məyusluq yaşamasınlar. Diplomların tanınması ilə bağlı proseslər onlayn qaydada həyata keçirilir. Bunun üçün vətəndaş özü haqqında məlumatı və sənədlərini elektron qaydada Təhsildə Keyfiyyət Təminatı Agentliyinin rəsmi səhifəsinə yerləşdirməlidir. 30 gün ərzində diplomun tanınması ilə bağlı müsbət və ya mənfi qərar qəbul olunaraq məlumat verilir. Aysman Astanov, İcabət Şərifov, Telesəhər